olmayanlar bilgisi. Her birimize, hem bize hem de kabileye olduğu kısak algılayan ve her geçen bir günden sonra yeniden grup mühendisindeyiz ve çok sadece sizinle gözlüğüydü. Sizler, bizler böyle kişi bir turnuydu. Bu turnuyda bizler daha dikkatli olmalı ve çalışmalı her bir düzgün olan analizle bir düzgün olan durma var. O yüzden bu rengle karşı çalışacak ki en güzel bir olasını eğer ve inşallah çalışacak ki sensiz oynamalar. Çünkü bu rengle karşı çok vacil bir sensiz oynamalar. Ben böyle ciddi bir rengle gitti. Hansı ki 4 oynayıp var bu Avrupa'nın grup arasında düşmesine kimi ve 4 kerebeler var. Ben bunların zafir olmalıyım. Grup tecrübesi olan bir komandadır. Son 3 yılda 2 grupta oynadılar ve çok yaşlı netçe elde edildiler. Sivil ekim komandaya karşı bir gün oyunda oynadılar ve Playoff'da Nezih'in komandaya galip geldiler. Böyle bir ayıbı karşı oynama olarak da bir taraftan çekimli ve bir taraftan da varlığı olacak. İnşallah çalışır. Ben yaptım etmen için ki bu gün netçe elde edeyim. Sportdan Saytan Hacıf Əksoy. Qurban bəy, ilk növbədə Qurban bayramınızı təbrik edirəm. Oyunda qələbə arzulayıram. Stadion problemi komandaya nə dərəcədə təsir göstərəcək? Nəzərə alaq ki, komanda həm azarkeş baxımından, həm də maddi cəhətdən itirib. Çox sağ ol, təbrik edirəm. Mən də hamı təbrik edirəm. Məncə bu familləri abartmayaq. Hansı bizim üçün problem olacaq, stadion famili və s. Bizim oyuna baxdığı çox az qalır. Ümumiyyətlə, bu ayı düşünmürüz. Bizim vaxtımız yox, bu ayı düşünmürüz. Çalışmalıyıq ki, əlimizdə hansı şərait varsa, o şəraitdən maksimum düzgün yararlanmalı. Buna görə, çox istəyirəm, daha çox da keç qarşı oynamalar. Həm mən, həm futbolçular, daha çox insanlar, daha çox azarkeş bir yer olardım, amma bəzi nüanslar var, maske bundan kənara çıxa bilmərik.
Buna göre bu var, bir mentor düşünmüyoruz. Emanlaşmamız var idi evveler. Yani bu emanlaşmamız olur. Bu bir çalışmak ki bu kişilik bir bölümleri aradan kaldırmaya bu anımız düşünmüyor ki bir tekniğe sıkıntı zaten tam ayında olsun. Sonun bir zamanı yarı. Slova Mersi bitirmişti ki, Azal'la oynanırsın bir oyunun bahsesinde bildiği ki, ben bence imkanım olsa değil, Risar'dan meydanı öz komandama götürelim. Yani bu oyun düzenliğine her hansı sayısı yaratırsın. Böyle bir elementler gündə futbolçuna da yani söhbət olunmur ki, yani qələbə böyük bir hədiyyə olar xalqımıza. Şəhərdə biz belə günlərə çox büyük önəm verdik. Amma yani idmanda belə bir prinsip var ki, bizim təkcə birbirinə görə yox, ümumiyyətlə biz çalışırıq ki, komanda olaraq, Qarabağ olaraq, yani bizim əlimizdə bu fürsət varsa, daima öz azarkeşlərimizə, öz xalqımıza hədiyə etməyə. Bugün bizə nəsib olursa ki, bu ayın 15-də öz meydançamızda belə bir
çalışıb əlində bundan istifadə etməyi, bir bacarmalı yaptı, hər yerə zəmələtmişlərimizə və bundan istifadə etməyi çalışıb. Amma hər hansı bir günü nəzərə alıb desək, yəni dəfələrlə mən demişəm ki, belə bir düşüncə ilə dünya meydana çıxanda o çox baxmalı olur. O cümlədən bizim güləşçilərimiz, məsələn, o cürdə güləşçilərimiz var, məsələn, bələdiyyətlərimiz daima erməni güləşçilərimiz, alib gəlirlər, məsələn, alib gəlirlər, məlum olması bu, o demək deyil ki, bundan zəif idi, sadəcə baskı çox oldu, hamı gözlədi ki, bunu mütləq həlqə eləmək lazımdır, belə və hamımızdan da çox yaygın özü istəyirdi. Buna görə biraz belə bir idmanı, belə bir prinsip var ki, belə çox da dərinə getirmək lazımdır və bizim hər bir uğurumuz daima xalqımız üçün böyük bir hədiyədir və inşallah biz buna çalışırıq. Amma yəni, mümkün olaraq, yəni, əlbəttə ki, həmin bir hamımız qeyd edirik və buna bir dəfə ayırmaq. İlk öncə Bakı oyunda orada arzulayam. Slovaniyasında təcrübəli hücumçu var, Milan Barışı. Ona qarşı hər hansı bir tək oyuncu oynayırsınız, yoxsa xüsusi bir oyuncu boyasınız, oyuncu oynayırsınız. Diqqət ayrılacaq, əvvəldə, çünki onun öz sözü oyun üslubu var, hansı ki Baroşun belə deyək, bu komanda üçün hücumun tamamlanmasında, hücumun davam olunmasında çox böyük rol var, hansı ki topa çox yaxşı nəzərə gedir, topu özündən belə deyək, yəni rəqibə çox son anlarda verir, yəni çox asan deyəndir və buna ümumi nəzərə olacaq və əlbəttə ki, ümumiyyət yəni bizdə bilmənin düşüncəmdə, bizim komandanın düşüncəsində belə bir tək-tək hər hansı bir oyuncunun arxasına oyuncu salmaq yoxdur, amma hər hansı öz zonası, öz pozisiyası var, hansı o pozisiyası o zonasına cavab verdi. Əgər o hansı zonada olsa, o oyuncu onunla, yəni ona tam yaxın olacaq və ona imkan verməli ki, oyuncu var. Amma ümumi, digər oyunculardan artıq biraz artıq olaraq ona diqqət ayrılacaq, çünki onun sırf öz oyuna görə onun hücumlarının qurulmasını görə onlar ona görə biraz əlavə diqqət ayrılacaq. Elmar Futbolin Pasay, Savaş oyunda uğurlar arzım qurbanın. Artıq 3-cü ildir komandanın baş məhsisinin qrup oyunlarına hazırsınız. Əvvəlki həyəcan var mı, yoxsa artıq adiləşmişsiniz? İdman oyunda futbol elə bir oyundur ki, idman elə bir köşədir ki, nə qədər təcrübə çox olsa həyəcan alıqlar çox alır. Niyə üçün siz daha çox şeylə tələb edirsiniz? Azərkeşlər daha çox şeylə tələb edir, daha çox olur tələb edirsiniz. Buna görə həyəcan daima çox alır və təkik ən azından bu səbəbə qalır, həyəcan çox alması bizim üçün problem olmaz. Amma yəni, həyəcan varsa, deməli, işimizdə məsuliyyətli və belə bunlar biz lazım olmalıyıq. Hətta təkcə Avroliqə olanlarında, bu məkən hər bir çəkən oyunda bizdə həyəcan olur, çünki biz hər il Avroliqada çıxış etmək üçün öncə çəkənatı qazanmalıyıq, çəkənatı qalibləməyə çalışmalıyıq, sonra Avroliqadakı oyunlarda işlək etməyə həyəcan partisi olaraq. Nəyəsə belə bildirsən, bizim çıxmaz. Ən başlıcası oyun üslubunda belə deyək, futbolda ümumiyyətlə belə bir belə deyək, deyirlər ki, bəzən 20-30 yaxşı məşqçi var, hansı ki, hər məşqçi bana sanki çox tanınmış bir mütəxəssislərdir. Hər məşqində öz fəlsəfəsi var. Və hər məşqində olur qazan. Hər il baxsan, fərqli-fərqli təsəbbürlərdir, amma biri Çempionlar Ligası olur, biri Avroliqanı olur, biri öz ölkəsinin çempionu olur. Ona görə belə, sonunda belə deyək, yəni düşüncə eyni olur, qalib gəlmək, qol vurmaq, qol vurmaq, qol vurmaq. Sadəcə hələ bir fərqli formada, fərqli qaydada bunları həyata keçirir. Amma belə
fark çoktu ama bu komandaya galip gelmek için isteğiniz daha çok olmalı ve çok soru kalma olmalı. Yani bizim olmalı. Tamam. Söhbet nedir? Zeynep Hanım, valla bir sağımız ağrı ki bu Çekya komandası bizim davamızı kesti Çekyalar Ligası'na ve Çekya komandası ilk komanda olarak biz Avrupa Ligası'nda oynayacak. Bu amir daha da bize tekam verdi size, yoksa manevziyi de verildi. Yani sırf burada intikam sebep değil. O benimde var yoksa terbi yok. İntikam yok sebep yani düşünceğimizde. Ümumiyyətcə, Çexyalı futbolçular deyil. Təkcəl Çexyalı, Çexyalı komandaları yox, Çexyalı futbolu. Ümumiyyətcə, Çexyalı futbolçular Avropada ən intizamlı futbolçulardan gəlmişən yani, ölkə. Bu ölkə idmançıları, ümumiyyətcə, yani, burada insan həddinə atı yuxarı. Və belə intikamı düşünsək, yani, bu sual mənə çox hallarda verilir. İdman olmaq, yəni idmanda belə bir prinsip yoxdur, idmanda çox mani olur. Düşdüyün, bəli, yəni düşdüyün situasiyadan düzgün qərar vermək, düzgün belə deyəkən, bizdə bu olaraq oyun qurmaq və əgər biz bugün bütün düşünsək, bizim bu komandanı düşünməyə bizim vaxtımız az olacaq. Ona görə bu düzdə o getdi, əgər bir də biz gələn il və yaxud başqa bir il üzərindən qarşı çıxası olsaq, onda biz bundan düşünərik ki, nəcə edək ki, o səhvdən olmasın və nəcə edəsin komandaya qalitələr. Çünki tam fərqli bir komandadır, amma üstün cəhətlərindədir, hər iki komandanın oxşarlığı yəni, çox oyun qəmərdən yuxarıdır, həm ayrı-ayrılıqda oyuncuların, həm də ki, komanda olaraq. Bir də şeyin sorumuz, həmət olmasa, hakimlər müqadası İsveç olacaq. Siz deyir ki, her zaman hansısa bir hakim haksızlığı ile müzdeşir. Siz de bu hakimler İsveçre saatte hakimler işleyebilir değil mi? Evet, ben hiç kime cevap et değilim. Ve bunların ümumi adı hakimdi. Yani ben ayrı ayrılıkta ölçülerde görsem bunu biraz düzgün çıkmaz. Yani bizim işimiz yani böyle deyik, yani futbol oynamalıdır. Onların da işi onu idare etməkdir. Məncə birbirimizə işinlə qarışlar. Nə o düzgün hakimi gedə bilməz, nə də mən düzgün məşgul gedirlər və yaxud oynayırlar. Ona görə biz çalışır ki, düzgün. Yəni fikrimiz ancaq oyunda olsun, hakimdəki uşaqlar təxş olun. Qurban Hanım, Sabahçı onda onu razı verəm. Bu, heç kimə siz deyil ki, Qarabağın uğurlarının kökündə həmişə rəqibləri ciddiyə almaqdır. Amma sanki bəzi oyunlarda, məsələn, komanda uğursuzluğa düşər olduğu oyunlarda, oyundan öncəki mətbuat konfranslarında çox ciddiyə almışdır o rəqiblər. Və yaxşı dedik ki, bəzən çox dərinə getmək də yaxşı deyil. Sizə gəlmiş ki, bəzən həqiqətən çox ciddiyə alırsınız və bu gün sabahki rəqib Slovan da çox ciddiyə almışsınız. Niyə də olmayaq? Dedim, axı, bəzən ziyan da verir, bəzən ziyan verir. Almanya da ziyan verir bəzən, amma ümumi yani, hər bir işdə belə deyək, yəni düşünürəm ki, ciddiyyət olmasa Qurban, üzr istəyirəm, yəni çox dərinə gedib ciddi almaq. Ciddi almaq yaxşıdan, məsələn, daha çox ciddi alırsa, o mənim üzr. Rəqibdə rəqibə fərq var, yəni rəqib var ki, həqiqətən çox dərinə getmək lazımdır. Daha çox bu rəqiblərini də anası aparmaq lazımdır. Rəqibdə var ki, yəni, ümumiyyətcə, o bəzi ölkə futbolunu belə deyək, bəlkə o ölkə futbolunu belə deyək, daha tez analiz etmək olur. Daha tez rəqib analiz etmək olur. Amma bu rəqib biraz rəqibin ciddiyə getməliyik, dərinə getməliyik ki, bu rəqibi tam yaxından tanımaq üçün. Çünki hər dəfə baxırıq, məsələn, dünən bir toplantımız oldu. Neçə fikir söylədim, bugün məsələn əlavə olaraq baxdım, əlavə fikirlər məsələn ortaya çıxdı. Ona görə yəni belə bir rəqibdir, hansı ki buna qarşı bir rəqib olmalıyıq. Amma yəni, ola bilər ki, nə vaxtsa belə deyək, yəni, xeyrimizə olmayıb çox dərinə getmək, amma çox vaxt belə deyək, xeyrimizə olmayıb. Yəni, çünki hər bir işdə belə olmayıb ki, çox olmaq lazımdır ki, o rəqibə tanışıq. Bir zaman. Bir zaman, ben de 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 bir zaman, ben
İstər daxili çempionatı, istər də Avropada, bu tərəfin keçən il oyunu görə bilərsiniz. Yəni, bunun səbəbi nədir? Və sabah keçən il bir çağrı görə bilərsiniz. Başlayıb indi sual verir. İstər daxili çempionatı, istər də Avropada, keçən il bir çağrı görə bilərsiniz. Bunun səbəbi və... Əgər mən tam razıyamsa, siz niyə görmürsünüz? Ben futbolcu olarak tam razıyım, onun hem daxili çempionatta hem de Avrupa'da. Çünkü belki ben de yani sağlığını verir ama benden bir məşhur olarak onu bildirmek istedim ki Richard Hanski benim taşlıqlarımı en yakışı ve en düzgünlük eden futbolculardan yayın gibi bir misiniz. Onu bilirsiniz, geçen yıl kurucu oynadı. Bu benim fikrimi siz böyle etmişsiniz. Ben sabah geçen yıl kurucu Eu acho que é que você não sabe analisar o jogo direito. No caso que eu faço tudo bem feito. Quando eu venho de campo, eu faço meu melhor. Mən necə edir ki, siz mənim oyunumu yaxşı anlamınızı yer bilmirsiniz. Çünkü mən həmişə hər oyunda mənə tapışırmam və istəndi lazımcı yer bilirdim. Kurban Bey, bu oyunla bağlı sormadınız. Yox, axırın qısaldı. Adana Kurban'dan sonra üçüncü ki bu mevsimin en büyük salı qələbəsi olacaq. Ancaq bir gün sonra Qəbələ Neftin 8-0 salı daha uzun qarmadan var. Ümumiyyətlə, tariximin adınız olan bir komandanın yəni son durumu sizi merak edir. Ümumiyyətlə, bu məsələ bağlı fikir edilmə maraq olur. Ümumiyyətlə, oyuna baxdınız mı? 8-0'a qədər baxdınız mı? Üstünüz, mənim həmişə hər hansı bir klub yox, ümumiyyətlə, Azərbaycan futbolunu rahat edir. Mənim fikrim odur ki, daim istəmişəm ki, belə deyək, bizim komandalarımız həmişə uğurla gələsinlər, həm də bir çempionatında, həm Avropa Liqada və yaxud Türkiyədən kənarda. Bu belə, yəni onlar bizim rəqibimizdir, hər ikisi, hər ikisi rəqibimizdir və biz və mən daim futbolçularla bilmişəm ki, bizim işimiz özümüzə qiymət vermək, özümüz haqqında düşünmək, özümüz haqqında danışmaq və yaxşını da pisini bir-birimiz arasında müdafiə etmək. Şimdi hər bir klubun idarə heyəti var, hər bir komandanın öz baş mərləri var. Bizim nəsə müdafiə etməyimiz, nəsə fikirləndirməyimiz düzgün çıxmaz və baş mərləfə məsbiz olar. Belə futbolda belə hallar olur, yəni hansı ki, hətta böyük komandalar Böyük sonu məlum olurlar. Mən qaran olaraq, biz də böyük sonu məlum olmuşum. 6-2, hansı ki, mənim başlığım altında. O belə, o demək deyil ki, əlbəttə ki, təqdimlər olabilir belə insanlarımızda məlumiyyətlər məlumiyyət olur, amma bəzən belə məlumiyyətlərin həm komanda üçün, həm klub üçün böyük faydası olur. Düşünürəm ki, faydası çox olacaq məlumiyyətin və əksinə hələ qarşıda Çox oyunlar var, çalışıb hər bir komanda qarşıdakı olmaq, hazırlaşmaq və onların səhvləri bir daha təkrar olmalıdır. Ki, bütün komandalarımızın səviyyəsi yaxşılaşsın, yaxşı, eyni səviyyə çatsın, yaxşı mənada bütün futbolumuzun da səviyyəsi daha da yuxarlanır gəlsin. Belə qrup, belə deyək, bilinən kimi fikirlər yarandı ki, Qarabağın üzvən çıxmalıdır burada. Yəni, belə bir fikirlər formalaşdı və hansı ki, bəlkə çoxların xoşuna gəlməz, bunu desən, əvvəlcədən bu nə özümüzü sıfat qalamaqdır, nə isə üstünü bağlamaqdır, məsuliyyətdən qaçmaqdır, yəni heç bir şey deyil, sadəcə Hamı bizim kimi düşünür və hamısı ki, bu qurumdan çıxmalar. O cümlədən Slovan, o cümlədən digərlər. Və burada halb olaraq ola bilər ki, biraz bir o qədər bəzi azərkeşlərimiz və yaxud bəzi qurumlar komandanı çox dəyərləndirməsinlər, amma yəni, bu komandalar daha təhlükəli olur, nəyi digərlər. Belə biz yenə peşindən qaçmırıq, bundan iki il əvvəldə, yəni hər qorba düşəndə biz
fikirlərimiz oldu ki, yaxşı oyun göstərmək, rəqiblərə qarşı bacarıqlı olmaq, istəkli olmaq, nəticə üçün ən yaxşı ən üçün etmək. O cümlədən bu gün, yəni biz bu gün çalışacaq ki, daha da yaxşılaşdırmağa, istəyimizi daha da çoxaltmağa. Amma yəni, bir şey qədər olmaq, bu ki, təkcək istəmək digər rəqiblərini istəyirlər. Onlar da gözümüz tutulacaq Qarabağa ki, Qarabağa qalib gəlmək və yaxud digərinə hansı ki, qalibiyyət əldə edilmək və digər etapa keçmək. Ona görə yəni, şansdan əvvəlcə deyilmək, amma bir şeyə əmin ola bilərəm ki, bir şeyə sizə əmin edə bilərəm ki, biz sona kimi mübarizə aparacaq, sona kimi çalışacaq ki, uğur nəticə əldə etməyə və hər bir komandaya qarşı, heç bir komandadan biz çəkilmirik, heç kimdən biz qorxmuruq. Sadəcə oyun idman eləyib oyundakı ehtiyat dair etməliyik, biz ehtiyatlı olmalıyıq, yəni oyunun geçişatında. Yəni biz bugün istəyirik ki, tam gücümüzlə yəni, qabağa atılmalı deyilik. Yəni biz, çünki həmişə demişəm ki, yəni, bir komanda qalib gəlmək üçün biz hücumda olsaq da müdafiəni daima düşünməliyik, müdafiə olmağa bacarmalıyıq. Ondan belə şansımız, yəni bilirəm ki, istəkli istəyirik. Hər bir komandaya qarşı qalib gəlməyə inşallah necə olacaq, bunu biz belə deyək, həmkəndirin sonuna biləcəyik. Gracias.